Al Elvan bir stentlə qarşınızdayım xanımlar. Belə bir gözəl looklar hazırladım sizlər üçün. Nə seçmişəm? Qalifədən belə bir gözəl şalvarlar seçdim. İki fərqli rəng, amma hər zamanki kimi sport klassik, belə bir polo sport, polo klassik qalifə şalvarlar. Materiallar hər zamanki kimi eyni. Çox keyfiyyətli, əsnək, elastik pambıq. Beldə bu dəfə düymə yox, zamok yox, korsetdən istifadə olunub. İlin son dəbi, son texnologiya. Bura seçimlər verəcəm sizə xakinin üstündən. İstəsəz gündəlik üçün belə bir gözəl, bizim Qarşıdan zəngin bir belə bir futbolka köynəyi modelimizi seçim edə bilərsiniz. Əla materialı var. Material bu arada çox gözəl belə bir xaladok parça materialdandır. Eyni printdə, eyni firmadan sizə növbəti belə bir ipək şifon gözəl bir bluz seçim edirəm. Hansı ki belə çıxışa da giyə bilərsiniz. Biraz daha ciddi klassika yaradır. İşə belə giyinmək olar düşünürəm. Gəzintiyə belə giyinmək olar. Bunlar biraz gənc kilolu xanımlarımızın obrazıdır. Biraz orta yaş qrup üçünsə 50 plus belə bir kombin edə bilər. Eyni şalvarı həm belə deyərdim 25-35 yaş aralığı da giyilə bilər. 55-65 yaş aralığı da belə bir obrazı tamamlayaraq giyinə bilər. Eyni şalvarı bir neçə obraza gördüyünüz kimi getirmək olur. Və keçirik eyni şalvarın, daha doğrusu eyni firmanın, eyni şalvarının növbəti modelinə. Belə bir gördüyünüz kimi 7-8 uzunluqda, topuqdan uzunluqda bir modeldir. Sonda belə bir sport manjeti var. Manjet dekor. Samokdu, belə bir gizli açılır. Ketalara, krasovkalara yardımcı bir detaldır. Giyinən zaman əla bir parçası var. Esnek. Baxın keyfiyyətə, esnekliyə baxın. Elastik bir parçası var. Ciblər real ciblərdir. Sport şalvar olsa da biz onu klassikaya çevirəcəyik. İş xanımları üçün belə bir həm rahatlıq, həm də belə bir klassik bir obraz yaranacaq. Niyə bu koftanı seçdim? Çünki koftamızın zolaqlarıyla düymələri eyni birebir şalvarın tonundadır. Turkuaz tondu bu. Belə bir fərqli bir tondu. Göy deyil, mavi deyil, turkuaz tonda. Belə bir obraz yaranır və növbəti belə bir-birinə uyumlu, daha gözəl belə bir xoş, sanki bir okean blusu, okean printi var üzərində. Belə bir ipək tərkibli gözəl şolku və atlas köynəklərdir ki, siz belə baxırsınız, ayrı da baxın buna. Öz zövqünüzdə təsəvvür edin, başqa atlarla nə qədər gözəl görünəcək. İstər ətək olsun, istər şalvar, istər qəhvə olsun, istər blue tonlar. Bax, bu da növbəti bir obrazdır. Bütün təqdim etdiyim modellər bir-birinə həm ölçü baxımında uyumludur, həm də tərs stil baxımında da bir-birinə uyumludur. Yolunuzu mütləq bizdən salın, əziz xanımlar. O qədər zəngin seçimlərimiz var ki, bu hələ bir hissəsidir. Bundan da çox çeşidi görmək üçün hamınızı bizə dəvət edirəm.